Kərbəcər şəhəri burada. Yolun sağında da, solunda da bir dənə də salamat bina yoxdur. Baxmayaraq ki, Kəlbəcər rayonunda ermənilər, onların bir hissəsi qanunsuz məskunlaşmışdılar. Ancaq azərbaycanlılara məxsus olan evləri yerli yüksək. Bax, indiki Kəlbəcər şəhəri bax budur. Kəlbəcər şəhərini də, xətləri də yenidən quracaq. Bax, bütün evlər dağılmış vəziyyətdə. Bax, sağda da